Türkiye'de qətlə yetirilən qanuni oğru Rövşən Lənkəranskinin qardaşı Namiq Canıyevlə yeni görüntüsü yayılıb. Görüntülərdən aydın olur ki, Rövşən Lənkəranski qardaşı Namiq Canıyevlə birlikdə toy məclisində iştirak edir. Mərasimə xalq artisti Ağadadaş Ağayevdə qatılıb. Sənətçinin ifa etdiyi mahnıya Rövşən Lənkəranskinin dostlarının əhatəsində rəqs etməsi əks olunub. Məclisdə qardaşların şəninə tost da deyilib.